Sağdan eter, gözünüz aydın. Gözünüz aydın. Bu topu neserse? Bütün Azerbaycan kaldığımız bir yerde. Güzelim, öpürem ya. Var olasın. Var olasın. Ben burada plaket. Gözünüz aydın. Sağ ol, çok sağ ol. Aradın gözün aydın. Ne tersen? Sağ ol. Gözün aydın olsun. Gözün aydın olsun. Bir vakti zamanın varsa kurumu bile bu bayram. Ne gelmiş? Sana hep zaten okusun Türkiye'ye gelecek sizin yanınıza. Allah korusun. Baş sağlık. Hekim olacak. Şimdi Cenab-ı Prezident de bir başvuruda bulundu. O adam artık Azerbaycan'dır dedi. Üç ülkelerin izlerinizi almak istedim. Falan diye yapar inşallah zaten teslim ediyor. Allah'a bir şükürler. Sağ ol. Sözü şeref eyledi. Ben de Gazi'ye Karabağ dövüşlerinde iştirak edemişim. 4 yıl çok sağ olsun. Bizim şehitlerimizin karşısında baş eğilirim ben. Çok sağ olsun. Ben de bir Ağdamlı balası kimi, yani ben oradan çıkanda 12 yaşım var idi. Şimdi hal-hazırda 39 yaşım var. Yani 27 yıl biz bu hastalığı gözlemişik. Yani çok teşekkür ediyoruz Ali Başkomandanımıza, Mücahitler Ordumuza. Teşekkür ediyoruz. Şehitlerimizin karşısında baş eğilirim. Amalar, atalar karşısında baş eğdik ki, öyle oğullar dövdüler, bizim vətənimiz üçün, xalqımız üçün vuruşdular və öz torpağımızı özümüzə qaytardık. Sağ olun. Bütün adamları ürəkdən təbrik edirəm. Əziz adamlar, siz artık kaçırdınız. Siz doğma, dədə-baba torpağından qaynacaqsınız. Adam rayonunun işğaldan azad olunması, Dayabranonunda yazılanmış müştərəfli bəyanatın nəticəsidir. Mən dəfələrlə demişdim ki, bunlar da sobus. Gel aman atırsın. Sağ ol, sağ ol. Allah selamet olsun. Allah kusur etkilerin. Selamun aleyküm. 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 Selamun hadi gözün aydın hadi. Gözünüz aydın. Thank you.
tam ortasında. Git git ortada da ya. Ay sağ ol. Maskadan istifadə eləyək. Yəni, bugünkü qələbəni sonu da axıra kimi qalanımızla bağlı qələbəni inşallah qeyd edək. Və məsafə gözləyək. Bugünkü qələbə günü, zəfər günü tam şəkildə, yüksək səviyyədə qeyd edək. Həm Azərbaycana görsədək, həm də dünyaya görsədək. Oradan da bugünkü gün Ağdam cəmatı üçün, Qarabağ cəmatı üçün, Azərbaycan xalqı üçün böyük bir zəfər bayramıdır. Xahiş edirəm, məsafəni gözləyək. Maskalı da, orucu maskalı mütləq şəkildə istifadə edin. Xahiş edin. Zəhmət olmadan gəlin məsafəni görürəm. Ara məsafə ilə 5-5 olan gəlin zəhmət olmadan. Polisdəfər ağırlıdır. Cəla. 220, 15-lərdən yolla bırak. Ara məsafələr yavaş. Sağ ol. Gəl, müqayiş edin. Gözlerimiz aydın olsun. Şükür, birinci günə sağ ol. Ne şükür, Allah'a qurban olun. İnşallah şəhidlərimizə də rəhmət edəsin. Allah rəhmət edəsin. Qazilərimizə şəfa versin. Bunlar hamısı qan bağlı. Yavaş yavaş gel.
Salam çağırıyorum. Tebrikler. Tebrik ederim. Gözünüz aydın. Sağ olun. Çok sağ olun. Allah sevindirsin. Hamını tutun. Amin. Amin. Şükür bin iki günler. Sınava ne yok. Gününüze şükür. Şükür ne olmuş. Ağdamları gezdir ki Ağdam sakinleri eyni zamanda digər həmvətənlərimiz də təbii ki hər birimiz üçün Ağdamın önəmi əhəmiyyəti var və təbii ki vətəncilik partlasıca yoldan azad olunması Kimsə düşdü, tapanmadı. Cəhənnəm kiməsə düşdü, kimsə kamerasına düşdü. Gözün aydın. Sağ ol, sağ ol. Gözünüz aydın. Şükür. Gözünüz aydın. Amin. Amınızı təbrik edirəm. Sağ ol, sağ ol. Allah var eləsin. Bugün qismət elədi bizi görməyə. Adamların böyüməsi var. Olsun da
zaten maske ile heç kim tanımayacaklar zaten. Her şeyle. Bu da bir kısmet idi de maske ile. Esas o da ki yüreği oradadır. Hazmet. Tebrikler. Hayırlı olsun. Hayırlı olsun. Gün o gün olsun orada tezliğine Allah koysa. Allah onu inşallah. Lütfen biz de buradan çıkıp geleceğiz yolda. Lütfen. Yerleri beheşt olsun. Amin. Yollar şah olsun. Lütfen. Bir de ki kardeş Türkiye'ni burada unutmamak unutmam olmaz. Yani hem Türk halkı hem de ki Türk halkının, Türk devletinin başçısı Cenab-ı Sahib Erdoğan'ın büyük dersleri olsun. Eşk olsun. Doğalar da kutlanıyor. Şehitler yenildi. Şehitler anılıyor. Sakin kimi. Günleri bütün halkımızı, bütün dünya Azerbaycanlılarını tebrik ediyorum. Ve bir selamı bildirmek istiyorum ki, mühterim prezidentimiz, Ali Başkomandanımız böyle bir ifade işletti. Ben neyi, ne var, neç eləmək lazımdır bilirim. Bak, günleri hemen o dediği sözün üstünde durdu. Allah bütün şehitlerimize rahmet eylesin. Ben bilirim ki, Ağdam'da bu saatiyle bir işgüzar komanda yaranıbdır ki, elə bir rəhbərlik var ki, bütün Ağdamlıları indi də nümayəndə dəvət elədi, bütün Ağdamlıları dəvət eləyəcək. Qısa müddətdə biz Ağdamı əvvəlkindən də gözəl bərpa eləyəcəyik. Ağdamlı günlərimiz sizinlə. Hamınızı təbrik edirəm. Sağ olun. Hər birinizi təbrik edirəm. Möhtəşəm bir gündür. Senden ötürü can vermeye cümle hazırım. Bizim gazilerimiz için yazılım. Onlar canlarını kurtarır. Bundan geçen askerler büyük yaşama hükmüdür. Azerbaycan gençleri genç yaşında yaşama hükmüne geldiler. Bu bayrak paralansın. Üçün ehli bayrağımız Ağdam'da, Şuşa'da, Xankendi'de son sıra kadar kalmalı. Aziz cemaatimiz, aziz Ağdamlılar, aziz Qarabağlılar.
hamınızın gözünüz aydın olsun. Amin. Amin. İlk şehidimiz Ali Bəxtiyar başta olmaqla Ağdam uğrunda 7 mindən artıqın deyənə qədər şəhidimiz olub. Hamısının qarşısında baş əyirik. Və Ali Başkomandanımıza, Azərbaycanın yenilməz ordusuna, onların hamısının qarşısında baş əyirik. Və gülənləri mənəvi surətdə Ağdamdan icazə istəmişəm. Bilirəm çoxdandır küsmüsən məndən, başın açılmayıb dumanlan səndən, heyli vaxtı ayrı düşmüşək səndən, halını bilməyə gəlirəm Ağdam. Gül çiçəyə həsrət qalıb bizlərin, külə dönüb çığırların, izlərin, ağlamaqdan tutulubdur gözlərin, gözünü silməyə gəlirəm Ağdam. İnşallah. Hoş geçmeyip sensiz geçen günlerim, erşe kalkıp nalelerim, günlerim, bağlanmıştır döngelerim, dillerim, derdimi bölmeye gelirim ağda. Yaman günde hayallara dalmışık, neçe ildi baka baka kalmışık, şehitlerin kisasını almışık. Birlikte gülmeye gelirim ağda. Nazarım karşısında baş eğerim. Amin. Onların hemen Allah verdiği ruhşat olsun. Şimdi bir sevgilim. Asıl Bey. Ne kadar şehitlerimiz var. Onların menevi borcumuz var. Her bir ağdamın. Ağdamın en büyük, en büyük adı özüne kayıtmaktır. Karşına bir şey yaraşmıyor. Ağdamın en büyük adı kaytardı. Özüne, şahsiyetine, şerefine kavuşmaktır. Allah Teala bize yedimizi almamızda şerefimizi köyüne Ağdam'ın gibi. Canım kesin. Alver kimi yok. Verdiler bizden. Ne bileyim hansıda bilir. Sıdıklar, cemaatimiz, ötürü, bacanaklar buyurdular. Sağ olsun devletimiz, devlet başçımız, şehitlerimiz, ordumuz. Var olsun. Var olsun Ağdam cemaatini gururunu saklayan. Meneviyetle, maddiyet babasının arasında Ağdam cemaati. Meneviyetle. En çok şehit veren Ağdam. Şehitlerimiz. Kardeşler, şimdi Allah sözlerinden çok olacak. Allah bizim kardeşlerimize değmesin. Resul yoluna. Çavur vermem değmesin. Bundan sonra gerek yemezler. Orhan dostum ayak saklandı yerde. İlhamın duası Karabağ'dadır. Kaypa. Can. Düğüren hay salan salan göller. Laçınlar yuvası benim Karabağ'da. Buraya bana. Yaşa! Eşk olsun! Ezliyem Karabağ! Yaşa! Yaşa! Çekişir beni dostlar Karabağ! Vallahi alem cennete dönse yattan çıkmaz Karabağ! Ben adamda üç tongal yandır! Ali başkomandan demişti bela Karabağ! Ağdam Azərbaycan Ağdam'da. Ağdam meçidində, Ağdam meçidində indi dedilər ki, şeyhlazı var. Meçidində de namazdadır. Allah namazdadır. Dövlət başkanı Nazif Əlim orada hər bir təşkil edib Ağdam'da, hər bir şey var. Ona göre de var olsun, bütün bura gelenler, gel derler. Hamını təbrik edin, birliğimizi Allah'a elbiyen almasın. Amin. Sağ ol. Amin. Осматривают, осматривают стены мечети, смотрят, как она смогла устоять. Ведь это важный момент. Эта мечеть устояла сразу две военные кампании двух веков 20 века, ну и вот нынешнего 21 века. И, в принципе, устоять устояла. Как вы оцениваете? Как вы оцениваете состояние мечети? Состояние? Ну, оккупация, как оцените состояние? Все разрушили. Ограбили, ну, все. Ну, устояло, да? Оскорнили. Ну, стоял, да. И вот как нам сообщили,
Çok sağ ol, minnettarım. Allah sizi korusun. Çok iyi oldu. Yatarsan başına da. Sağ ol. Sağ ol. Ağdam'ın azad olunmasının resmi elan olunmasından sonra Ağdam'ın azadlığının resmi şekilde elan olunmasından sonra Ağdam'ın hususilə baytaxt sakinləri Şəhidlər Xiyabanı istiqamətində düşdürdülər. Hazırda Şəhidlər Xiyabanında istiqamətində Ne tersen? Gözün aydın. Ne var ne yok? Ne tersen? Şükür. Gözünüz aydın. Vallahi nefesin, gözünüz aydın. Nefesiniz. Nefesin kardeş. Mən sizi Ağdam rayonunun işğaldan azad olunması münasibətilə ürəkdən təbrik edirəm. Bütün Ağdamlıları ürəkdən təbrik edirəm. Əziz Ağdamlılar, siz artıq qaçqın deyilsiniz. Siz doğma dədə-baba torpağına qayıdacaqsınız. Ağdam rayonunun işğaldan azad olunması noyabrın 10-da imzalanmış üç tərəfli bəyanatın nəticəsidir.
Cenab-ı Ali Başkomandan, Ağdam rayonu işgaldan azad alındı. Azerbaycan bayrağı Ağdam şehrinde dalgalanır. Yaşasın Azerbaycan, yaşasın Cenab-ı Ali Başkomandan. Karabağ Azerbaycan'dır.